mərkəz Qazaxstan, qardaş Qazaxstan Respublikasının, Qazaq xalqının, Azərbaycan xalqına olan hədiyyəsidir. 30 il ərzində mənfur düşmənin daş üstə qoymadığı, yerlə yeksan etdiyi bizim doğma Qarabağımız, Şərqi Zəngəzurumuz elə bir vəziyyətə düşüb ki, onun bərpası, quruculuğu bu həqiqətən misli görünməmiş bir layihədir və bu bütün bu layihənin həm yəni maliyyəsini, həm onun texniki tərəfdən aspektlərini hamısını Azərbaycan dövləti öz gücü hesabına həyata keçirir. Bu gün Azərbaycan dövləti üçün hər hansı bir beynəlxalq yardım, bununla bağlı hər hansı bir beynəlxalq proqramlar, texniki yardımlar göstərilmir və güclü Azərbaycan dövləti bir daha necə ki döyüş meydanında öz gücünü göstərib, indi də inşaat meydanında öz gücünü, qüdrətini göstərir bütün dünyaya və analoq olmayan bir layihəyə imza atmaqdadır və bu prosesdə əlbəttə ki Azərbaycan xalqına dost, qardaş olan dövlətlər həmişə olduğu kimi bizim yanımızdadır və bugün Qazaq xalqının bizə Azərbaycan dövlətinə, Azərbaycan xalqına verdiyi hədiyyənin belə deyək də, bu təməl qoyma, bu beton tökmə mərhələsində bu da onun bariz nümunəsidir.